5-ci sual. Mənimlə birgə getdik. Nümunələrdə tünd qara hərflə verilən hansı sözlər işləndiyi cümlədə iki müxtəlif nitq hissəsi kimi təhlil edilə bilər? Deməli, tünd qara hərflə olan sözlərə baxırıq və iki müxtəlif nitq hissəsi kimi təhlil edilə bilər. Birinci cümlə. Bunu qeyd edeyim ki, bunun üçün nə edirsiniz? Öncə cümləni bir dəfə oxursunuz, sonra qara hərfdən əvvəl fasilə verəcəksiniz hər birində. Fasilələr. Mütləq fasilə verəcəksiniz, ardını oxuyursunuz. O zaman görək alınırmı? İki cür başa düşülə bilirmi? Bir dəfə bütöv halda gedirik, bir dəfə fasilə veririk. Getdik. Birinci cümlə. Dəftərçədən başqa qonaqların adı silinmişdi. Dəftərçədən başqa. Necə yəni? Dəftərçə ilə qonaq nə əlaqə ki, dəftərçədən başqa qonaqların adı silinmişdi. Yəni dəftərçə silinmədi, qonaqların adı silindi. Yox, əlaqə yoxdur. Fasilə ilə getdik. Dəftərçədən başqa qonaqların adı silinmişdi. Aha, yəni bir neçə qonağın adı qaldı, başqa qonaqların adı silindi. Bu bir cür başa düşüldü. İki müxtəlif nitq hissəsi kimi düşünülə bilmədi. Yəni onun sifət kimi düşünüldü. Başqa qonaqlar, hansı qonaqlar? Buna görə bir olan variantları gəlin ilə aradan çıxaraq, ikiyə baxaq. Hamıdan əvvəl Gülzar sözə başladı. Əla, yaxşı elədi. Hamıdan qabaq başlayıb sözə. Hamıdan əvvəl başladım. Yəni qoşma kimi. İndi isə fasilə ilə. Hamıdan əvvəl Gülzar sözə başladı. Yəni, nə əlaqə? Cümlədə heç məna alınmadı, heç nə. Bir cür ancaq qoşma kimi düşünə bilir. İkini də çıxaq. Üçə baxaq. Axşama kimi gözlədiyini demədi. Yəni, oturub axşama kimi gözləyib. Axşama kimi də gözlədiyini heç kimə demir. Axşama qədər, axşama kimi qoşma. İndi isə fasilə ilə. Axşama kimi gözlədiyini demədi. Kimi gözlədiyini. Sual əvəzliyi kimi. Yəni, üçü götürürük. İki müxtəlif nitq hissəsi kimi, bəli, başa düşülür. 4-ə baxaq. Səndən özgə yox pənahım. Yəni, səndən başqa, səndən özgə pənahım yoxdur. Qoşma kimi. İndi isə fasilə ilə gedək. Səndən özgə pənahım yox. Özgə pənahım. Səndən özgə pənahım yox. O necə olur? Yəni, səndən cümlədə məzmun alınmadı. Yəni, özgə əslində belə deyək, özgə adam, sifət də ola bilər, amma burada alınmır. Səndən özgə yox pənahım. Alınmadı. Səndən özgə pənahım yoxdur. Qoşma kimi düşünülür. Yəni 4-ü çıxaq. 5-ə baxaq. Məruzə edənlərdən sonra məlumat verəcəyəm. Yəni məruzə edənlərdən sonra qoşma kimi məlumat verəcəm. Yəni, öncə onlar etsin, sonra məlumat verəcəm. Bir də var, məruzə edənlərdən sonra məlumat verəcəyəm. Yəni gör onlar haqqında nələr deyəcəm. Məruzə edənlər haqqında sonra məlumat verəcəm. O mənada başa düşülür. Nə zaman? Sonra məlumat verəcəyəm. Məruzə edənlərdən. Yəni, bəli, 5-i də götürürük. Doğru cavab variantımız A variantı oldu.